Rəcəb qəflətdən ayrılmaq idi. Rəcəb mənəvi aləmə qadam qoymaqdı. Yəni bir mənəvi aləmə qədəm qoymağın ayə yaxınlaşır. Öz mənəvi kimliyimizi tapmaq üçün. Öz mənəvi kimliyimizi düzəltmək üçün. Allah üçün olmayan istəklərimizin hamısını kənara qoymaq üçün. Çünki Allah üçün olmayan istəklərimiz insanı saxlayır. İnsan qəflət yuxusuna aparır. Bizim o içimizdə Allaha görə olmayan istəklərimiz bizə aparır qəflətə tərəf. Rəcəb qəflətdən ayılmaq aydıdır qəflətdən ayılmağın da ən gözəl fürsətlərindən biridir bu, bu ay. Allah bizəmsin bir şərait yaradır bu ayda. Çünki biz Allaha tərəf qayıda biləyik, Allaha tərəf gedə biləyik. Allahdan uzaqlıq çox böyük bir müsibətdir. İnsan üçün bəlkə də bundan böyük bəla yoxdur. Bundan böyük müsibət yoxdur. Bir insan Allahından uzaq düşsün. İmam Sadiq əleyhissalam bür necəbəyi ümmətin istighfarı idi. Ümmətkərə bu ayda çox bağışlanmaq diləsin. Çox günahdan qaçmaq istəsin. Çox tövbələr eləsin. Əstəğfirullahə və əsələtəvba bu ayın zikirlərindəndir ki, insan elə vaxt olduqca, fürsət olduqca bu zikri dilində desin, qəlbini bu zikri hazırlasın gəlbini günahdan qaçmağa hazırlasın. Həqiqətən də peşman olsun. Həqiqətən yaşayışından, günahlardan qaçıb Allah tərəf getmək istəsin. Rəcəb ay daxil oldu. Hədisdə var, Allah bir mələy xalq elib. O mələyin adı iyyi Rəcəb ayında nida eləmək idi. <coughs> Bu mələk Rəcab ayında nida eləyər. Hər gecə səhərə qədər. Rəcab əhli üçün nida eləyər. Hər kəs Rəcab əhlidirsə bu mələk ayrılıb onlara nida eləsin. Nidası da çox ümid verəcək. Buyurur Tuba li zakirin. Bu mələk hər gecə bu nidanı eləyər. Xoş olsun zikr edənlərin halına. <coughs> Xoş olsun Rəcəb ayının gecələrində Allahı zikr edənlərin halına, mələyi nida eləyər. Xoş olsun Rəcəb ayının gecələrində Allah'a tövbə edənlərin halına. Xoş onların halına. Buyur ay mənim ayımdır, bəndə mənim bəndəmdir. Yə çıxır sahiblənir insan insana. Rəhmət mənim rəhmətimdir. izər ataqul fürsət qüssə İmam buyurur hər kəs fürsətləri dəyərləndirə bilməsə qəm qüssə gələcək onun yerinə qəm qüssə hopacaq qəlbinə hər kəs Allahın ona verdiyi fürsətləri qaçırsa əldən versə yerini qəm qüssə gəlib dolduracaq bu günlərin saatların gecələri gündüzləri bu fürsətləri qaçırsa bu aylar çıxandan sonra qəlbə görəcəsən ki, qəm-qüssə gəldik. Nə gəldi, keçdi, işte mən dəyişmədim. Düzələ bilmədim. Odur ki, bu fürsətləri görək, dəyərləndirək, qadrını bilək. Biri gəldim İmam Sadiq ağanın yanına. İmam soruşdu, bu ay doruş tutmusan, deyir dedim, xeyr. Deyir İmam ona, deyəndə ki, o qədər savab əl öndən çıxıb ki, onun miqdarını Allahdan başqa heç kəs bilmir. Heç kəs bilmir. Möhməd Kazım Əleyhissalam buyurur ki, hər kəs bu ayın bir gününü oruç tutsa, Cəhənnəm odundan 1 il uzaq durar. Qısa əməlləri var bu ayın. İxlas surəsi, Təvhid surəsi ki, Allah şuna slıxdı da o surə. Allah özünü orada tanıtır bəndəsinə ki, Mən sənin Allahun necə bir varlıqdır? Özünü tanıtırı bizə. Bu ayın əməllərindən də tövsiyə ediblər ki, İxlas surəsini bu ayda çox oxuyasan. Hər gün vaxt ayırsan, bir neçə dəqiqə də olsa ehtiyac yoxdur. Namazlarından sonra məsələn deyəsən ki, 7 dənə, nə bilim 70 dənə İxlas surəsini oxuyacam. Rəcəb ayının əməllərindəndir. Hər gün deyiblər 70 dəfə istighfar eləyəsən. Əstəğfurullah deyəsən. Əstəğfurullah və əsəlu təvbe deyəsən. Allahdan bağışlanmaq istəyəsən. Hər gün 100 dəfə la ilaha illallah deyəsən. Bu zikir çox mühümdür, çox əhəmiyyətlidir. La ilaha illallah, yəni Allah mən səndən başqasını pərəstiş etmirəm poziciini deməmişdən qabaq nə gözəl olar ki bir neçə dəqiqə fikirləşə, insan təfəkkür eləyə bir qəlbinə hazırdır ha. Pul pərəstliyi varsa içində, məqam pərəstliyi varsa içində, şəhvət pərəstliyi varsa içində, dünya pərəstliyi varsa içində, onların hamısını qoya kənara, sora Allah deyiciləh sənə pərəstəş edirəm. Səni ibadətə qəbul edirəm. Çünki insanın içində birdən o dünya və dünya məhəbbəti cilvlənənsə İnsan həqiqətdə olaraq ibadat eləyəcək. Allahı ibadat edə bilməyəcək. Ki. Allah da deyir: "Lə iləhə illəllah" deyin. Əvvəldən "lə iləhə" yəni səndən əvvəl bütün o ilahlar ki, içimdə məbud eləmişdim, ibadat eləyirdim onlara, onların hamısını qoydum kənara, "illəllah". İndi sənə ibadat edirəm. Bu zikri 100 dəfə Rəcəb ayının günündə demək faydalıdır və əməllərindən ki tövsiyə olunub. Allah bizi Rəcəb əhlindən qərar versin, inşallah.